Əslində bilirsiniz, biz geride kalmış hansı bir Afrika ülkesi değiliz. Bize hansı bir yeni bir vasitəçilər gelsin, yeni bir mexanizm yaransın. Her şey aydındır, her şey bellidir. 30 ildən artıq bu proses gedir. Burada hansı beynəlxalq mexanizmlərdən gedə bilər? Niyə? Əgər Kataloniya İspanyadan ayrılmaq istəyirsə, heç bir beynəlxalq mexanizm axtarışda deyil heç kəs və təklif edən də yoxdur. Sadəcə olaraq rəsmi Madrid bu məsələni özü həll edib. Və eyni zamanda misal üçün Şimali İrlandiyanı götürək, Böyük Britaniyanın tərkibində. Orada mexanizm var, beynəlxalq mexanizm. Bu da elə həmin o variantlarından biridir. Bunlar əgər bizim ərazi bütövlüyümüzü tanıyır və Paşinyanın dilindən Qarabağ Azərbaycanın tərkib hissəsidir sözləri, ifadələri səslənirsə, onda gərək biz Bakı Xankəndi ilə normal, orada sağlam düşüncəli insanlarla, dairələrlə bu dialogu davam edək. Burada heç bir beynəlxalq mexanizmin burada olmasına heç bir ehtiyac yoxdur. Əgər Paşinyan, mən başa düşürəm, Paşinyan yenə 30 il bunu davam etdirmək fikrindədir bəlkə ki, kimsə gəlsin, Fransa kimi, vasitəçi kimi gəlsin, beynəlxalq bir mexanizm yaransın və bu da 30 il davam etsin, diyalog hər dəfə müxtəlif yerlərdə deməli görüş keçirilsin və bunu uzatsınlar 10 illiklərə. Alınmayacaq. Biz bunu heç vaxt buna imkan verməyəcəyik. Diyalog Bakı ilə Xankəndi arasında gedəcək. Heç bir mexanizmlərin orada olması bizim üçün qəbul edilən deyil.